Hər vaxtınız xeyir əziz tamaşaçılar. Misri Premyer Liqasında bu ilin sonuncu 16-cı turun oyunları davam edir və günün ilk oyundan canlı yayıma start veririk. Qəbələ şəhər stadionda yerli eyni adlı komanda Qarabağla qarşılaşacaq. Qarabağ da qələbə qazansa liderliyini özünə qaytara bilər, ən azından sabah axşama qədər. Çünki sabah öz oyununu sabah axşam Sumqayıta qarşı keçirəcək. En azından bir günlük liderliği qaytara bilər. Bir səsləndi, oyun başladı. Topa ilk toxunuşu Qarabağ futbolçuları etdi. Balon ötürməsi qapı qarşısına, başla zərbə Amoadan alınmadı. Hərçənd çox yaxşı mövqeyidə. Bu arada Chris Kouakou topu itirdi, qayda pozuntusu yoxdur. Prince Ovulsunun zərbəsi və gol! Qəbələ hesabı açır 6-cı dəqiqədə. Prince Ovulsun! Növbəti də fərqlənir bu mövsüm. Qəbələnin gənc forvardı. Fabian Bunçic'in də səhvi var idi əlbəttə ki. O qədər də çətin zərbə deyildi bu, amma onun reaksiyası, onun daxiləsi topun qarşısını almağa kifayət etmədi və Qəbələ hesabda öndədir. Erkən gol Qarabağdan gözləyə bilərdik bəlkə də, amma Qəbələdən gəldi. Jaime Sierra burada topu aldı Emanuel Adday'dan. Hər şey burada başladı. Daha sonra Prince Ovusu dəstək verdi. Rahatladı mövqeyini, zərbə indirdi uzaq küncə və Fabian Bunčić topu əlindən buraxdı hətta. Bax, burada fikir verin, topu tutmaq istəyirdi. Top sürüşdü əlindən, əllərindən çıxdı və qapıya daxil oldu. 1-0. Gözləməz başlanğıc. Sol cinahdan Qarabağın hücumu. Aldancı hərəkətlər, zərbə. Uzaq küncə dəqiq alınmadı Musa Qurbanlı. Öz keçidini zərbə ilə yekunlaşdırdı, amma istəyinə çata bilmədi. Qarabağ azda keçilən görürsə ekranlarınızda. Masumu. Ötürməsi əks cinaha. Eşqin Əhmədov. Onun zərbəsi uzaq küncə. Az fərqli top qapını aralı keçdi. Qəbələdən Prince Ovusu sürət yığır. Prince Ovusu Balo dəstək verir. Ovusun zərbəsi top dirəkdən qayıdır. İkinci qolu vurmağa çox yaxın oldu Qəbələ. Balo ilə Chris Kouakou mübarizəsi. Əllə oyuna burada Prince Ovusu işarə edirdi. Nəyə görə gəlin baxaq. Söhbət hansı əldən gedir? Yox, əlbəttə ki, burada topa əli ilə toxunan yox idi. Toral Bayramın ötürməsi qapı qarşısına. Topa zərbə indirən tapılmadı. Kaşşuka gəldi, çatdı top. Kaşşukdan qapı qarşısına ötürmə. Başla zərbə və gol! 1-1 Bədavi Hüseynov fərqlənir. 27-ci dəqiqədə Qarabağ hesabı bərabərləşdirir. Bədavi Hüseynov. Mövsümdə ilk golunu vurur. Komandanın kapitanı. Baxaq epizodun təkrarına. Burada hər hansı bir offside yoxdur, bu öz yerində. Kaşşuk topu saxladı, baxdı, çox incə bir ötürmə verdi, heç bir offside yoxdur. Əla ötürmə, əla zərbə və 1-1. Hesab bərabərləşdi. Bədavinin ilk qolu və Kaşşukun ilk qol ötürməsi mövsümdə. Masumu istiqamətində, Masumu qapı qarşısında, Balua və Bunčić. Offside var idi mi? Var idi. Çox güman ki, bacarır. Kəsərli ötürmələrdə indi söhbət gedir. Kouakou'nun zərbəsi. Top qapıdan yan keçir. Balua. Ötürməsi qapı qarşısına, Nuqay Rəşidov başla ötürmə, Masumu, ikinci zərbə və Bunčić. Özü də bilmədi bu zərbəni necə dəf etdi. Kaşşukdan ötürmə qapı qarşısına Ramil Şeydayev. Fasliyə komandasını hesabda öndə yollamalıydı. Tam aydın deyil.
Kifayət qədər maraqlı və gərgin mübarizədə keçən 45 dəqiqə izlədik. Fasiləyə yollanırıq. İkinci hissə başladı. Gəlin heyətlərə bir daha çaparaq şəkildə nəzər salaq. Şahin Şahniyarov uzaq dirək istiqamət ötürməyə indirdi topu Baluğa. Zərbə İşqin Əhmədovdan Butic. İkinci hissənin əvvəlində də Qəbələ qol vurmağa yaxın oldu. İlkdən zövq alan futbolçulardandır. Ramin Şeydayevdən sağ cinaha ötürmə Kaşyuk sürət yığır. Aleksey Kaşyuk. Onun zərbəsi top tirdən qayıdır. Bu dəfə qapı tiri Kaşyukun fərqlənməsinə imkan vermədi. Emanuel Adday. Cərimə meydançası hava ötürməsi. Ramin Şeydayev topa çata bilmədi. Salat Əxayev. İlk cəhdə səhvi oldu yerdə, amma ikinci cəhdə topu tutdu. Aleksey Kaşyuk cərimə meydançası daxil olmadan zərbə indirir uzaq küncə. Dəqiq alınmır. Kuaku özü zərbə indirir uzaqdan. Dəqiq alınmır cəhdi. Yerli ötürmə Toral istiqaməti. Toralın zərbəsi. Top qapının üstündən keçdi. Elvin Cəfərquliyevli oynadı. Yankoviç, Elvinin divar paslaşması. Elvindən yerlə qapı önünə. Musa Qurbanlı. Musadan geriyə. Yankoviç və gol! 2-1. Qarabağ hesablı öndə. 79-cu dəqiqədə nəhayət istədiyi gol tapdı. Qarabağ və dərhal məşəllər yanır Qarabağın fan tribunasında. Bu çox uzun çəkən kombinasiyanın sonunda qolunu vurdu. Qarabağ maraqlı olar oyundan sonra kimsə sayar bu kombinasiyada ümumilikdə neçə ötürməyi etdi Qarabağ futbolçuları. Yankoviç Elvin Cəfərquliyevlə ilə divar paslaşması etdi. Daha sonra Elvin qapı qarşısında Musaya topu ötürdü. Musa topu saxladı, çevrildi, baxdı. Yankoviç boş mövqeydə özünü təklif etdi. Musa topu onu ötürdü və Yankoviç bir topun uçda topu Qəbələ qapısının 9-luğuna göndərdi. Adday, Leandro Andrade yanındadır. Adday mərkəzə meyilləndi. Adday zərbəsi. Top qapının üstündən keçirdi. Yenə də topu itirdi, amma Leandro Andrade onun zərbəsindən sonra Salat Əxayev topu tutdu. Və bəli, bu da Əli Əliyevin final oyun yekunlaşır.